Hər kəsə salam, qarşınızda mən Ləman. Bugün sizə səbətlərdə gizli birləşdirməni göstərəcəm. Mənə verilən suallardan biridir ki, necə edək səbətlərdə birləşdirmə yeri bilinməsin. Baxın, içi də bu. Birləşdirmə yeri buradadır. Amma yəni çirkin bir görüntü yoxdur. Bu birisində də eyni şəkildə. Baxın, birləşdirmə yeri buradadır. Amma çirkin bir görüntü yoxdur. Bu da aşağı. İndi onu göstereceğim size. Öncelikle dedim ki, ben peniye ipiyle işleyen de kurt çok nömrəmi 5,5 kalın peniye olarsa 6 nömrədən istifadə edirəm. İndi gelin əsas məsələyə. Bu bizim birinci ilməyimiz. Bizim birinci ilməyimizdir. Bu da sonuncu ilməkdir. Sonuncunu toxuyandan sonra kurt çokun başındakı ilməyi biraz büyüttüm. Ne inirəm? Bax, iş burada birinci ilməyin üzerinde gidir. Öncelikle onun ən lordu dedisə boynundan dolanıram. Yəni arxaya keçirdirəm. Arxadan kırçoku batdım. Baxın, həmin ilməyi keçirdim arxaya. Bax, bu bizim birincidir. Birinci ilməyimizdir. Onun boynundan dolandım, keçirdim arxaya. İndi arxaya keçirdikdən sonra onu önə gətirmək lazımdır. Önə gətirmək üçün həmin o birinci ilməyin yenə qarnına batıram. Batdı mı? Baxın, bu ipimizi uzaqda saxlamamaq üçün, önə gətirmək üçün kürçük və milin arasından yürüdürəm. Elə bir toxuyarkən ipi arada necə yürüdürsünüz? Bax, eyni şəkildə ortaya salıram. Həmin bu ilməyi keçirdirəm kürçükün başına, geri qayıdıram. Bu qədər. Keçdim önə. Bir zəncirimi də çəkdim. Bu mənim elə bir ilk ilməyim oldu. Təzədən başlayıram növbətiyə batmağa. Baxın, birləşdirmə yerində heç bir şeylik yoxdur. Belə qalxdı yuxarı. İstəyirsiniz bir də göstərim. Bir də göstərək. Axırıncını toxuduq. Axırıncını toxuduq. Baxın. Toxudum. İndi biz normalde birləşdirəndə belə eləyirik də. Götürürük, cici sürüşdürdük, birləşdirdik. Bir zəncir çəkirik. Baxın, bu çəkdiyimiz bu hissə bizdə əməliyyat izi kimi iz buraxır. Hatta görüm, var mı elimde, baxın. Elimde elə bir nümunə olmadığı için təəssüf ki, göstərə bilmirəm, ama bilənlər bilir. Yəni, CC ilə toxuyanda əməliyyat izi kimi, tikiş izi kimi yer bilinir. O yaxşı görüntü deyil. Belə düz olmasını istəyirsinizsə, bunun için gizli birləşdirmə eləməliyik. Hə, onu da göstərdiyim kimi, həmin dediyim kimi sonuncu ilməyə toxuduq. Toxuyandan sonra iş birinci ilməyin üzərində gedir. Öncə onun boğazından dolanıb arxaya keçirdirəm ilməyimi. Keçirdim. Biraz keçirdəndən sonra da sıxın ki, bu uzun darsda sıxacaq. Bu bunlar birləşsin də, çox aralıda qalmasın. Hə, daha sonra onu indi önə çıxartmaq lazımdır ki, çünki öndən toxuyaraq gedir yaxı. Birinci ilməyin yenə qarnına və ipi aradan ikisinin arasından yürüdüb bu ilməyi götürürəm, qaydıram geri. Qaydandan sonra da bir zəncir çəkirəm. Oldu mənim ilk sıx iynəm. Sonra növbəti sıx iynəm. Başlayıram belə-belə toxmağa. Bu da olur bizim gizli birləşdirməmiz. Bugünlük bu qədər. İnşallah yenə işinizə yarayar. Sizin üçün rahat anlatma olar. Nə də qaranlıq qalsa yenə təbii ki yazıb soruşa bilərsiniz. Hələlik.